May ayının 16-sında səhər saatlarından etibarən şəhər mərkəzi və qəsəbələrdəki 300-ə yaxın əsas küçə, prospekt və yollarda xüsusi kimyəvi maddələrlə növbəti dəfə əlavə gücləndirilmiş dezinfeksiya işləri aparılacaq. Bu barədə Oxaza paytaxtın kommunal strukturlarından məlumat verilib. Bildirilib ki, bununla əlaqədar maddələrin qəbul olunmuş müəyyən toksikliyinə nəzərə alaraq, sakinlərdən ciddi zərurət yaranmadığı təqdirdə qeyd olunan tarixdə küçəyə çıxmamaq xahiş olunur.